Mən ilk növbədə arzum da ki, sizi qələbə günü görün. Qələbə günü birbirimizi sağlayaq. İnsan ağlının 70% onun yaddaşı təşkil edir. Yaddaşı olmayan insan nəinki vətənini, torpağını, elini, obasını, heç öz şəxsiyyətini də qoruya bilməz. 1828-ci ildə Çar İmperiyası Azərbaycanı qəsb etdi və Qərbi Azərbaycanı ermənilərə verdi. O gündən də bizim faciəmiz başladı. Son 200 ildə ermənilərin törətmədiyi faciələr qalmadı. Lakin o vaxt quruluş eləydi ki, devran eləydi ki, nəsillər arasında informasiyasızlıq yaranmışdı. Biz heç vaxt öz dərdimizi açıb ağarda, qabarda və nəsillərə ötürə bilmədik. Odur ki, 20-ci əsrdə biz belə böyük bir faciəyə, Xocalı faciəsi ilə qarşılaşdıq. Ancaq bugün artıq müstəqil respublikamız var, müstəqil prezidentimiz var. Biz bugün erməninin əsl simasını, daha doğru simasızlığını gələcək nəsillərə, mən müəllim olaq qarşındakı şagirdlərə, analar öz uşaqlarına, nənələr öz nəvələrinə və eləcə də dövlətimiz bizim böyük siyasət aparır. Beynəlxalq aləmdə biz erməninin əsl simasını tanıtmalıyıq. Biz düşmənimizi tanımasaq, qələbə çala bilmək. Ona görə də bu tədbir Gənc Turizm və Yarışmasılıq Mərkəzinin 22 nömrəli məktəbdə fəaliyyət göstərən Ədəbi Yarışmasılıq Dərnəyinin üzvlərinin hazırladığı Xocalı faciəsi qan yaddaşımız adlı tədbir məhz Xocalı faciəsinin mərzinin mahiyyətini açıb göstərmək. Əlbəttə ki, bu faciədən danışan uşaqlardır. Biz onların vətən yaddaşını formalaşdırmaq, vətən məhəbbətini formalaşdırmaq, onları vətənpərvər yetişdirmək üçün bu tədbiri keçiririk. 22 ildir bir Xocalı faciəsini qeyd edirik. Qələbə gününə qədər anacaq onları, qələbə gününə qədər və ondan sonra da bütün nəsillərimiz bilməlidir ki, belə bir faciələr törədir, bizim qamışa qonşu sandığımız deyilənlər. Mən bugün bu tədbiri açıq elan edirəm və tədbirimizi aparacaqdır bugün 6-cı isimli şagirdləri Abdülkərimova Şəhzadə və Qafarlı Mircama. İndi isə himnimiz uşaqları səhnəyə dəvət edirəm və Azərbaycan Respublikasının himni çalsın. Yeah.
olması ilə anılır. Bugün də məhz Xocalı faciəsini anmaq üçün buradayıq. Gəlin şəhidlərimizin ruhunu, eləcə də Xocalıda qətlə yetirilmiş həm vətənlərin ruhunu bir dəqiqəlik sükutla yad edək. Zeyrem zilin meskeni, kartalı olmalıydı.
Axan qanın köməkkarın üstədir. İkidlərin sənə haya xocalır. O gecə dəhşət yaşadı Xocalı. Elə bir dəhşət ki, hələ yer üzündə belə müsibət, belə vəhşilik görünməmişdi. Evlərə, işiklərə od vuruldu. Torpaq qana qərq edildi o gecə. Düşmən rəhim diləyən Xocaya, xəstəyə, qadına aman vermədi. Uşaqlar valideynlərin gözləri qarşısında xüsusi qəddarlıqla qətli yetirildi. Xocanın neçə neçə qeyrətli oğulları erməni qılalarının qəbirləri üstündə qurbanlıq kəsildi. Xocalı tarihi uğursuz yazı, xalqın öz qanına bulaşmasıdır. Xocalı dünyanın ən ağır yası, bütün bir millətin ağlaşmasıdır. Çıxış edir Beşər Sinir şagirdləri, Nəsrəddin Oğuzəhmə və Təhməzli Gülməzəm. Duz basılar yarana, layla xocalım layla. Düşdüm güllə borana, layla xocalım layla. Namərdi kim çağırdı, göydən ölüm yağırdı. Dinlər demək ağırdı, layla xocalım layla. Dünya var mı görəsən, qulaq kar mı görəsən, Allah var mı görəsən, layla xocalım layla. Bu torpağın cansan, sənə dönmüş qansan, sən kimi qurbansan, layla, xocalım, layla. Səhər səhər əsən yerlər, əsmə qadasın aldığım, az səbrimi kəsən yerlər, əsmə qadasın aldığım. Qızağımda natalanım, axı ana balaqanı, biran qalsın bu dünyanı, əsmə qadasın aldığım. Şəhid oğluna göylərə yalvarır məni də apar. Sözümü deməyə çatım taxtıma. Göylərdən səs gəlir sənin oğlunun. Şəhid ucalığı düşüb bəxtinə. Ana layla çalır şəhid oğluna. Oğlunun qəbrinin üstünə gedən ananın harayı dərdin səsidir. Tanrı dərgahında uca sayılan oğlunun getdiyi şəhid zirvəsi, ananın yeganə təsəllisidir. O yollar, o yollar, seni.
hissətini, iç yüzünü açıb bütün dünyaya göstərdi. Çıxış edib 5-6 sinif şagirdləri Rızıyev Rəvan, İskəndarov Murad və 5-5 sinif şagirdi Abdülkərimov İsa, 2 dəstəkən mahnısı, ifa edir 8-6 sinif şagirdi Əliyev Murad. Sen şerit gibi kurban.
Burada arzuları gözünde kalan, balasını başı üstüne kaldıran ananın feryatı.
Bəli, Xocalı faciəsi bizim hər birimizin qan yaddaşına yazılmalıdır. Məncə təkcə Xocalı faciəsi yox. Ermənilərin xalqımıza qarşı fətəfərlərini tarix boyu təşərlanmışlar. Onlar ötən əsrin 1918-1920, 1937-1940, 1948-1953 illərdə Bakıda, Şamalıda, Zəngəzurda törətdiklərinin kütləvi qırğınlar buna misaldır. Biz tariximizin bu qara səhifələrini heç zaman yaddan çıxarmamalıyıq. 8-ci sinif şagirdi Əliyev Murad, 6-cı sinif şagirdləri Məhəmməd oğlu Nəmin Abdülkərim Şəhsədə kompozisiya təqdim edir. Vətən oğlu, atam, qardaşım, bacım, soydaşım, millətimizin başına gətirilən müsibətləri gör, bu qanlı faciəni unutma. Xocalı nə xatırdır, nə sorumlu. Xocalı faciəsi daha ağır, Xocalı faciəsi daha dəhşətlidir. O dəhşətli, o müthiş gecədə Azərbaycan xalqının namusu təkələnmişdir. Budur əsl faciə. Xocalım dilim yandı, qılınc tutdum əlim yandı, aman Allah nə dövrandı, kimə deyim dərdimi, Xocalıma qaytar məni. İgidlərim şəhid oldu, küçələrim qanla doldu, qərənfil güllərim soldu, kimə deyim dərdimi, Xocalıma qaytar məni. Vətən oğlu, atam, qardaşım, bacım, soydaşım, yanında saxla ki, bu dava torpaq davası deyil, bu dava millət davasıdır. Erməniyə Türkün qanı lazım deyil, o bilir ki, bir qarış torpaq belə ala bilməyəcək. Erməniyə Türkün qanı lazımdır. Əzabla, işgəncə ilə, zülümlə tökülən qanı. Erməniyə balanın gözü qabağında ananın, əlin gözü qabağında ayaqlar altına atılan qadının, atanın gözü qabağında süngüyə keçirilən balanın qanı lazımdır. Budur əsl faciə. Nələr gördü gözüm Allah, buza döndü sözüm Allah, axı necə gözüm Allah, kimə deyim dərdimi, Xocalıma qaytar məni. Yağı düşmən qisə saldı, anaları dərdə saldı, çox gözlər yollarda qaldı, kimə deyim dərdimi, Xocalıma qaytar məni. Vətən oğlu, atam, qardaşım, bacım, soydaşım, Xocalı xalqımızın tarixində qanla yazıldı. Sizi ad verirəm Ulu Tanrıya, unutmayın, unutmayın bu tarixi. Unutmağa haqqımız yoxdur, xalqım, ayağa qalx. Gündən günə uzalan nalələrə əlac et, tökülən gözyaşlarını sil, itirən torpaqlarımızı qaytar. Toxunulmazlığımızı qaytar, qaytar vətən borcunu, qaytar ana borcunu. Şimşək kəli saxmaq istəyəm, rəqibi yıxmaq istəyəm, Xocalı görmək istəyəm, kimə deyim dərdimi, Xocalıma qaytar. Səsimə səs verin Oğuz elləri, kükrəyib bədləri yıxmaq vaxtıdır. Yurduma uzanan qara əlləri dağlamaq, yandırmaq, yaxmaq vaxtıdır. Hanı misli qılınc, hanı Koroğlu, hanı bu millətin igid, nər oğlu, babam Xətainin hünərlər oğlu, hazırlaş, səfərə çıxmaq vaxtıdır. Çadırda çürüdür, qırıldır, yetər. Vətənsiz yaşamaq, ölümdən bitər, desinlər, savaşda öldü bəxtələr, Murovdan göyçəyə baxmaq vaxtıdır. Həsrət qırx qızının qəddini əlib, bülbülün köksünə güllələr dəyib, qəzəbi, nifrəti şimşə eyib, düşmənin maşına çaxmaq vaxtıdır. Biz halal yemişik, duzu, çörəyi. Allah yerdə qoymaz, haqqı, əməyi, bayrağa döndərir, qanlı köyləyi, Şuşa qalasına.
gözəl vətənimizə göz dikər. Halkımızın qanını süyən millətçi erməni qəsbkarların gələcək fitnə fəsadlarının qarşısını almağa həmişə hazır olmalıyıq. Bu bizim zəfər yürüşümüz olacaqdır. Səslənir Ulu Torpaq mahnısı. Bizim kanlı yaklaşımız Kozan Fazlası'ndan dolayı.
Yani bugün bu burada bugünkü bu tedbir mahalle gelici bu uşağların bildiğin yanından da çıkmaz. Çok güzel tedbir çetinmişti. Minnettarım hamıza mahalle gelici Cenab-ı Hak çok sorumlu.